Məni siz çağırmısınız? Çağıran çağırıb. Kim? Kölgəsindən tanıyarsan. Sponsor Buda Studio Gözəllik Salonu Kölgə serialını təqdim edir. İkinci tayın oradadır. O mənim ikinci tayım deyil. Sənin həyat yoldaşındır. Həyat yoldaşım idi. Amma hər zaman səni düşünürdü. Gecəsi, gündüzü yox idi. Bağışda onu, nə olar? Uşaqlarının anasıdır. Uşaqlarımın anasını olmağını o düşünməli idi. Bakıya gələndə gecəm, gündüzüm olmadı. Hər yerdə işlədim. Maşın yudum. Gecələri sizlər yatanda
Gezdiğiniz bütün küçeleri ben süpürmüşüm. Ayıp deyilen nedir bilmemişim. Çörek kazanmışım. Sehera esmerim oyananda evde hiç ne yoktur demesin. Her şeyi mənə danışın. Zakir'le evlenmeye karar verdiğinde onu sənə danışıb mı? Heh, danışdı. Hemen gecə Zakir'i öldürəcəymiş. Esmer, evlilik kararını verdiğinde sağda solda ne bilirdiler ki? Esmer Zakir'i öldürmeye gedir, yoksa ona gelin olmağa gedir. Ha? Kim ne bilirdi? Belki de size göre. Onu da başa düşün. Niye mene göre ha? Niye? Mene göre niye? Senden birce hayşım var. Uşaqlarım anasını ölmüş bilmişken, qoy elə ölmüş de bilsinler. Esmerə dinən, onu harda görsəm öldürəcəm. Qarşıma çıxmasın bir de. Siz Uğur'un, Şəhanənin anasını öldürəcəksiniz. Bak ne güzel yağış yağır. Yağışın bir damcısını göydən iki melek yerə getirip koyar, gedər. Yağış yağanda gör nə gedər, melekler enər yerə. O melekleri göndərənə and içirəm ki, mən Əsməri heç bir zaman... Eşidirəm. Ne dedin, ne dedin? Seninle de işim bitmedi.
Oğullarım mənə bir dat. Çıxın çölə. Axı olmaz. Çıxın çölə deyirəm. Çıxın. Elcan, qalx ayağa. Mənə oyun oynama. Artıq dözə bilmirəm. Dərdlərimin çox vaxtında hara gedirsən Elcanım? Ha? On il səninlə həbsdə oldum. Abbas da şahiddir. Bir dəqiqə yanından ayrılmadım. İndi öz etdiyinə bir baxa. Məni qoyub gedirsən, canım. Yaxşı, qalq Elcan. Qalq, nə olur. Məni belə qoyub getməyin yaxşı deyirəm. Bundan sonra mən kimə Elcanım deyəcəm, ha? Kimə deyəcəm? Thank you.
sənin. Bu idi sənin sevgin. Belə sevirdin məni. Sənə demişdim axı. Gəl gedək buralardan. Niyə eşitmədin məni? Niyə? Niyə? Elə bilirsən, səndən sonra mən yaşayacağım. Yox, yox Elcan, yox. Sən yoxsa mən də yoxam. Elcan, kim vurdu səni Elcan? Kim? Kim vurdu Elcanımı, ha? Kim vurdu? Nərmin, alın yazısı buraya gedərmiş, el canım. Amir, kim vurdu el canımı dedim sənə? Evinizdən biri eksik olanda bilərsən. Yəni atam. Ata, niyə belə eləyirsən axı, niyə? Sənin yüzündən anam evimizi tərk elədi. Niyə belə eləyirsən, ata, niyə? Bircə mən qaldım. Niyə belə etdin, ata, niyə? Amir, səncə ata. Qızını bu qədər bədbəxtliyini istəyər. Yaxşı qızım. Özü fəal ol. Elcan yoxsa mən də yoxam Amir. Bu qisası yerdə qoymayacağım. Atam belə olsa... Nərmin, məni bağışla. Atasız qalacaqsın. Salonunun təqdim etdiyi kölgə serialı davam edəcək. Buta Studio gözəllik salonu heç bir məkanda rastlaşa bilməyəcəyiniz dizayn quruluşu, komfort və bütün standartlara cavab verən daha da təkmilləşdirilmiş yüksək səviyyəli xidməti ölkəmizə gətirdi. Stilistikada dünya üzrə yeniliklərdən xəbərdar olan stilistlərimizin ərsəyə gətirdiyi gəlinlik, ziyafət, eləcə də gündəlik üçün nəzərdə tutulmuş saç düzümləri və vizajlar, saç kəsimləri, təbii görünüşlü incəliyi ilə işlənən saç qaynaqları, saçlarınızın parlaqlığını bərpa edəcək professional saç baxımları, eləcə də keratinlə düzləşdirmə, dırnaq qaynağı, o cümlədən kipri qaynağı, bütün müasir və ənənəvi kosmetoloji prosedurların tətbiq olunduğu peşəkar kosmetoloji xidmət.
Bir sözlə sizi əsl gözəllik xidmətini duya biləcəyiniz bir məkana dəvət edirik. Buta Studio Gözəllik Salonu. Ünvan Yeni Günəşli, Qeymasivi, Ana və Uşaq Parkının yanı. Salam! Salam, salam! Mən sənə demək istəyirdim ki... Sən nəyi? Səni sevdiyini! Onda gələrsən! Hara? Megastora! Ay, Meriç! Ne diyorsan, Aygül yastık! Bilirəm, mən də sevdim. Bilirəm, soğdum mən sevirsən də. Ay, sən yox deyil. Megastoru! Doğrudan! Düzgün seçim. Ucuzluğun və xidmətin ünvanı. Siz qastritdən, mədə və 12 barmaq bağırsaq xorasından, yoğun bağırsaq, babasil və bağırsaq çatımdan əziyyət çəkirsinizsə, bizim klinikada zondsuz heç bir kimyəvi məhlul içmədən informativ müayinə aparılır. Bundan əlavə, bütün növ sinir xəstəlikləri, yaddaş zəifliyi, baş ağrıları, baş gicəllənməsi və yuxusuzluğun dəqiq müayinəsi və müalicəsi tədbiq olunur. Uşaqlarda çəki azlığın, zəiflik, zihni və fiziki inkişafdan geri qalma, kəllə daxili təzyiq, yaddaş zəifliyi və qurd xəstəlikləri, müasir müayinəsi və müalicəsi Doktor Davud Tibb Mərkəzində. Ünvanımız Şərifzadə küçəsi 100, telefon 012-434-48-14, mobil 050-212-80-21. Qonşu qızım bizə gəl, yarın sabah bizə gəl. Qonşu qızım bizə gəl, yarın sabah bizə gəl. Mahalleden yer olmasa seçilmişlerin seçimi taz boya hem gelsin bura. Hadi! Ha! Ne kalmak ki? Baş sponsor Buta Stüdyo Gözəllik Salonunun təqdim etdiyi kölgə serialı davam edir. Sən kimsən? Seyfan adından başsağlığı verməyə gəldim. Çox sağ ol. Elcanımız öldü. Belimiz qırıldı dostlar. Belə getsə, hamınız öləcəksiniz. Sizə bir dost nəsihəti. Uzaqlaşın məndən. Mən də uşaqlarımı alıb gedirəm buralardan. Baxın dostlarım. Abbasım məni eşitdi, getdi buralardan.
Siz də gedin. Xan. Sənin də ailən uşaqların var. Uşaqlarına sahib çıx. Həmçinin sizlər də gələcəkdə ailə sahibi olacaqsınız. Mən istəmirəm. Bizlər ömür boyu arxamıza baxa-baxa yaşayaq. Qardaşdan haqlısan, amma şəhərdə adımız sanımız var. Qisas almasaq, adımız sanımız batacaq. Azad düz deyir, Amir. Sən nə danışırsan? İndi deyirsən, hər şeyə göz yumaq, başımızı salıq aşağı gedək. Elcanın qanı yerdə qalacaq. Sənə etdiklər, pisliklər yerdə qalacaq hamısı. Mənim dərdim mənə yazılan dərddir. Görürəm, onlar pisliklərindən qalmırlar. Mən də ki mənəm, yaxşılığımdan qalmaram. Qardaş, dediklərində həqiqət var. İndi nədir fikrin? Fikrim, hər kəs yolunu, gələcəyinizi düşünün. Bugünə qədər etdiklərinizi halal edin, dostlar. Gedə bilərsiniz. Can, bax, mənim yalancı məzarımda sən yatırsan. Mən heç sənin qanını yerdə qoyaram, Elcan. Sadəcə onların başına bir iş gəlməsin deyə onları yola saldım. Mən alışmışam artıq dərdlərlə dostluq etməyə. İslammışın yağışdan nə qorxusu? Ya öləcəm, ya öldürəcəm. Zalimlə zalim olacam, insanla insan. Kobra,
İndidən qəbir qazırsan. Hə, sənin üçün qazıram. Bəs bilmirsən ki, başqasına quyu qazan, özü düşər o quyuya. Sağ ol. Quyu qazımıram, qəbir qazıram. Doğrudan, havalar soyuqdur, kobra. Sənə torpağın altı yox, daşın dibi lazımdır. Sağ ol, əsəbi vaxtımda sən də başlama. Yaxşı, yaxşı, əsəbiləşmə. Çıxarıq buradan. Sən nə danışsan? Buradan çıxma, qəbirdən xotlayıb çıxmaq kimidir. Onsuz da ölmüşük. Xırıldamağa nə gərək? Nəsə belə arxayın danışırsan. Desən nəsə yolun var. Mən atamın oğluyam. Bir yol taparam. Sən taparsan. Vay mənim halıma. Narahat olma, kobra. Tapdığım yolda sən də varsın. İnşallah. Ax Zeynəb, Zeynəb. Əlmə düşərsən. Bu dünyada olmasa da orada görüşərik. Zeynəb? Amirin bacısı Zeynəbi deyirsən? Hə. Amirin qondarma bacısını deyirəm. Qondarma bacısı? Hə. Mənim qurmam idi bu sual. Niyə hımıldıysan? Necə də sevmişdim onu. Amirə görə. Nə oldu? Sevginə çat düşdü, yoxsa Amir çat saldı? Az qaldı Amirin ölümünə. Onun həyatına özüm çat salacaq. Niyə gülürsən? Elə danışırsan ki, elə bir Amir ofisində oturmuşsan. Sənin də bu gülüşündən heç xoşum gəlmir. Gülüşümə qızı kəsin. Kəs, kəs. Buradan çıxım sənə quzunu özüm kəsəcəm. Uşağım xəstəliyi tapıb öldü. Səsi yüksətmə. Yavaş-yavaş danış. Sən kimsən ki, mənə səsi yüksətmə deyirsən, hə? Mən sənin ərin. Ay insan, başa düş, biz boşanmışıq. Sən artıq mənim ərim deyilsən. Rahat burax yaşayım. Nə qədər ki, sağam. Sənə rahatlıq yoxdur. Nasıl önce boşanmışıq? Sən yenə mənim həyat yoldaşımsan. Bax, əsəblərimlə oynama. Kimin var ki sənin? Qardaşıva, atıva deyəsən. Heç kim yoxdur sənin.
Elə danışırsan ki, kimsəsizlər evində elə bil mən böyümüşəm. Onu düz deyirsən. Kəşke kimsəsizlər evində qalsaydım, amma sənə inanmazdım. Nə baxsan? Çox üzr istəyirəm. Hər altına bir maşın qoyub, tərs baxmağa öyrəşiblər. Sən kimsən? Yetimlər Allahının göndərdiyi bəndəyəm. Sən bilirsən mən kiməm? Bilirəm, bilirəm. Şərəfsizin son modeli sənsən. Tanım, keçin maşını. Başını dərd açma. Bu aralar heç yaxşı deyiləm. Başını dərd açma, yaxşı?
Qardaşımın yadigarı. Başımıza bir bəlasan sən. Əmi, bilirdim gələcəksən. Çox sevindim. Bir də belə öz başınalıq hərəkətlər eləmə. Otur maşına gedir. Salonunun təqdim etdiyi kölgə serialı davam edəcək. Buta Studio gözəllik salonu heç bir məkanda rastlaşa bilməyəcəyiniz dizayn quruluşu, komfort və bütün standartlara cavab verən, daha da təkmilləşdirilmiş, yüksək səviyyəli xidməti ölkəmizə gətirdi. Stilistikada dünya üzrə yeniliklərdən xəbərdar olan stilistlərimizin ərsəyə gətirdiyi gəlinlik, ziyafət, eləcə də gündəlik üçün nəzərdə tutulmuş saç düzümləri və vizajlar, saç kəsimləri, təbii görünüşlü incəliyi ilə işlənən saç qaynaqları, saçlarınızın parlaqlığını bərpa edəcək professional saç baxımları, eləcə də keratinlə düzləşdirmə, dırnaq qaynağı, o cümlədən kipri qaynağı, bütün müasir və ənənəvi kosmetoloji prosedurların tətbiq olunduğu peşəkar kosmetoloji xidmət. Bir sözlə sizi əsl gözəllik xidmətini duya biləcəyiniz bir məkana dəvət edirik. Buta Studio Gözəllik Salonu. Ünvan Yeni Günəşli, Qeymasivi, Ana və Uşaq Parkının yanı. Siz qastritdən, mədə və 12 barmaq bağırsaq orasından, yoğun bağırsaq, babasil və bağırsaq çatımdan əziyyət çəkirsinizsə, bizim klinikada zondsuz, heç bir kimyəvi məhlul içmədən informativ müayinə aparılır. Bundan əlavə, bütün növ sinir xəstəlikləri, yaddaş zəifliyi, baş ağrıları, baş gicəllənməsi və yuxusuzluğun dəqiq müayinəsi və müalicəsi tədbiq olunur. Uşaqlarda çəki azlığı, zəiflik, zihni və fiziki inkişafdan geri qalma, kəllə daxili təzyiq, yaddaş zəifliyi və qurd xəstəlikləri, müasir müayinəsi və müalicəsi Doktor Davud Tibb Mərkəzində. Ünvanımız Şərifzadə küçəsi 100, telefon 012-434-48-14, mobil 050-212-80-21. Baş sponsor Buta Studio Gözəllik Salonunun təqdim etdiyi kölgə serialı davam edir. Sizə minnətdaram, çox sağ olun. Birincisi, evliliyə hazır deyilsinizsə evlənməyin. İkincisi də evləndinizsə niyə boşanırsınız? Haqlısınız. İndiki ağlım olsaydı, əvvəl heç evlənməzdim. Evlənmək ağlısızlıq deyil. Sadəcə ehtiyat edin yaraşığıdır. Yəqin siz evlisiniz. Xanımınız necə də xoşbəxtdir. Hə, evliyəm. İki uşağım da var. Allah saxlasın. Bəs yoldaşınız? Ölüb. Allah rəhmət eləsin. Havanı da bilmək olmur. Gah günəş çıxır, gah da yağış yağır. Yer Allahın, göy Allahın. Nə istəsə yetər. Orası düzdür. Yaxşı, mən gedim. Siz də özünüzü qoruyun. Bəlkə bir çayımızı içəsiz. Yox, çox sağ olun. Sizə hər şeyə görə təşəkkür edirəm. Siz sağ olun. Öz evimdir, nə zaman istəsəniz gəlin. Çox sağ olun. Minnətdaram sizə, xanım. Xanım, iki ayda evin pulunu verə bilmirsiniz.
Çıxın evimdən. Xahiş edirəm, bir uşağım ölüb, ikincisi də xəstə. Biraz möhlət verin. Ay qızım, başa düşmürsən? Mənim də banklara borcum var. Bugün nə inirsən elə, get pulumu tap, gətir mənə çatdır. Necə eləyim axı, hardan tapım, bir həftə mənə möhlət verin. Yox qızım, bugün pulumu çatdır mənə. Necə eləyim axı, hardan tapım pulu? Bir həftəyə necə tapacaqdınsə, indi də get tap, ver pulumu. Sizi tanımadım. Mən də sizi tanımıram. Sadəcə sizdən bir xahişim olacaq. Buyur oğlum. Anam, bu xanımın sizə neçə ay kirayə borcu var? İki ay. Mən sizə onu ödəsəm, yəqin ki, pis başa düşməzsiniz. Siz onun nəyisiniz? Olar məndən heç nə soruşmayasız. Olar. Oğlum, bilirsən, mən ona heç sıxmazdım. Sadəcə banklara borcum var. Evi də satdığa qoymuşam. Xəstə uşağına ürəyim yanır. Ona görə də satmıram evi. Başa düşürəm sizi. O xanımın bir illik ev kirayəsini sizə verəcəm. Amma çox xahiş edirəm. Xanım bilməsin. Elə şey olar, oğlum. Bilsə yaxşı olar. Ana, Allah bilsin, mənə bu bəs edər. Allah sənin kimi oğullara ömür versin. Bax, bu dua nəyə desən dəyər. Bir də körpəsi niyə xəstədir? Onu vallah bilmirəm, oğlum. Alçaq! Alçaq!
Bizim aləmdə qadınların arxasında durmaq yoxdur. Bax, bu da sənin yoldaşın. Sənə demişdim, bu aralar heç yaxşı deyiləm. Bugünlük bu qədər.